Həm Azərbaycan, həm də Mərakeş öz regionlarında dözümlülük və multikulturalizm mərkəzləridir. Mərakeşin Azərbaycandakı səfiri Məhəmməd Adil Embaş ölkəsinin milli bayramı Taxt Tac günü münasibəti ilə keçirilən rəsmi qəbulda belə deyib. Səfir Mərakeşin son illərdə əldə etdiyi nailiyyətlərdən danışıb, bu tarixin Mərakeş üçün çox önəmli olduğunu deyən diplomat son illər ölkəsində çox mühüm tədbirlər keçirildiyini bildirib. Diplomat Azərbaycanla Mərakeş arasında münasibətlərin müxtəlif sahələrdə inkişafına yüksək səviyyəli qarşılıqlı səfərlərin mühüm töhfə verdiyini deyib. Səfir həmçinin əlaqələrimizin yüksələn xəttlə inkişaf etdiyini, müxtəlif sahələr üzrə iki tərəfli əməkdaşlığın genişləndiyini bildirib. Bu ilin sonunda iki ölkə arasında iki tərəfli əməkdaşlıq üzrə birgə komissiyanın növbəti iclası da keçiriləcək. Ölkələrimiz 25 il öncə diplomatik əlaqələrin genişləndirilməsinə qərar verdi. Bu il isə həmin əlaqələrin 25-ci il dönümünü qeyd edirik. Əlaqələrimiz səmimi münasibətlərdən başlayaraq ən mükəmməl formaya çevrilib. Biz bir çox məsələlərdə eyni baxış bucağını paylaşırıq və bir-birimizə dəstək oluruq. 2012-2013-cü illərdə Azərbaycan və Mərakeş Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının qeyri-daimi üzvü olub. O zamandan da çox yaxşı əlaqələrimiz var idi. Biz çox xoşbəxtik ki, Azərbaycan Qərbi Saharada mübahisəli ərazi məsələsində Mərakeşi dəstəkləyib. Mərakeş də öz növbəsində Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Qeyd etdiyim kimi münasibətlərimizin 25 illiyini qeyd edirik. Müxtəlif məsələlərlə bağlı Xarici İşlər Naziri ilə görüş keçirəcəyik. Siyasi, sosial, mədəni əlaqələri əhatə edəcək iki tərəfli əməkdaşlıq komissiyası təşkil olunacaq.